Mən 26 yaşım var. Uzun müddətdir ki, uzaq görmədən əziyyət çəkirəm. Gözüm 7 yarım idi. Uşaqlıq vaxtlarımda, tələbəlikdə, iş həyatında çox əziyyət çəkirdim. Bir gün Instagramda Gülşən xanımın reklamı ilə qarşılaşdım. Və reklam xarakteri olmaması üçün özüm sınamağa gəldim. Çox razı qaldım Gülərüz personaldan, həkimimdən. Çox müsbət enerji alaraq analizlərə, sonra əməliyyata hazırlaşdıq. 5 dəqiqənin içində ağrısız, qorxusuz, hər şey çox rahat keçdi. Bu eynəyi atmaq istəmirəm, qırmaq istəmirəm. Bunun məndə çox ağrılı, şirinli xatirələri var. Keçmişə baxıb nə əziyyətlər çəkdiyimi və gözümü bir daha o hala salmamaq üçün özümdə xatirə olaraq saxlayıram. Klinikadan da 100% görməklə ayrılıram. Həkimə minnətdaram.